Ermənistanın siyasi rəhbərliyi Rusiyanı Ermənistana lazımı dəstək verməməkdə qınadı və bəyan etdi ki, Rusiya kollektiv təhlükəsizlik mübarizəsi təşkilatı daxil olmaqla Ermənistan qarşısında öz müttəfiqlik borcunu, öhdəliklərini yerinə yetirməyib. Rusiyanın və KTM-nin də mövqeyi ondan ibarət olub ki, Ermənistan Azərbaycan tərəfindən heç bir təcavüzə məruz qalmayıb. Azərbaycan suveren dövlət olaraq BMT-nin 51-ci maddəsinin prinsiplərinə çıxış edərək işğal altında olan əraziləri azad edildi və bu Azərbaycanın haqqı idi. Bu Rusiyanın və KTMT-nin həmin münaqişəyə münasibəti idi və Ermənistan nə qədər çalışsa da, nə Rusiyanda, nə də KTM-dəki digər dövlətləri bu münaqişəyə belə deyək, cəlb edə bilmədi. Bundan sonra Rusiya ünvanlanmış ittihamlar bir-birinin ardınca atmağa başladı və bu ittihamların da biz kulminasiya nöqtəsini onda görürük ki, Ermənistan hətta kollektiv təhlükəsizlik müqayisə təşkilatına fəaliyyətini dondurub və bu üçün həmin təşkilata üzvlük haqlarını verməkdən də artıq imtina edib. Məsələn isə kökü bundan ibarətdir ki, Bərlin müharibədən sonra, Azərbaycan-Ermənistan müharibəsindən bir il keçdikdən sonra Rusiya və Ermənistan arasında həmin o Rusiyada istehsal edilmiş silahların Ermənistanın ixracı ilə bağlı razılıqlar əldə edilmişdir. Həmin silahların bəlli məbləği Ermənistan həmin pulu ödədikdən sonra Rusiya tərəfindən Ermənistana ötürülüb. Sonradan Ermənistan qərb tərəfindən Ermənistan siyasi elitasına olan bəlli ismaracılara görə Rusiya ilə münasibətlərində süni şəkildə gərginliyi yaratmağa başladı. Ermənistanın bazarında Rusiyaya aid olan belə deyək, boşluğu Fransa və Hindistan doldurmağa cəhd etdi və buna müəyyən mənada nail oldular. Bundan sonra təbii ki, Ermənistan bəyan etdi ki, deməli, əvvəlki kimi Rusiyadan olan silahların ixracına o dərəcədə, yəni Ermənistanın əvvəllər bildiyi dərəcədə ehtiyac yoxdur. Çünki bu silahları Hindistandan və Fransızdan alır. Və bununla bağlı xatırladım ki, Rusiya Xarici İşlər Nazirinin sözçüsü xanım Mariya Zaxarova da bəyan etdi ki, biz Hindistandan və Fransızdan alan silahların hansı gücə və malik olduğunu görürük və Rusiya silahları ilə müqayisə edilməyəcək dərəcədə bunlar təbii ki, lazım gələndə Ermənistanın karına gəlməyəcək silahlardır. Bu mənada düşünürəm ki, sadəcə olaraq Ermənistan iqtidarı Rusiya ilə münasibətlərdə növbəti dəfə süni şəkildə gərginliyi yaratmaq istəyir. Rusiya bununla bağlı öz üzərinə götürdüyü öhdəlikləri ardıcılıqla yerinə yetirib və bundan sonra da həmin öhdəliklərin yerinə yetirilməsi istiqamətində Rusiya tərəfindən bir problem olacağını düşünmürəm.